Zəki İlham Əzizağoğlu, mən 1980-ci ildə Sumqayıt şəhərində dünyaya göz açdım. Adi bir Azərbaycan ailəsində 98-ci ildə Həqqi Hərbi xidmətə çağırıldım. 18 yaşım tamam oldu. İdmançıydım, seçilirdim öz yaşlarımda, onları insanlik kəşfiyyat taborunu seçdilər. 99-cu il fevral ayının 4-də isə Füzuli rayonu Aşağı Əbdürrahmanı kəndi istiqamətində döyüş tapşırığının yerinə yetirən zaman düşmən snayperinin gülləsinə tuş gəldim. Güllə sol gicgahından daxil olub, sağ gicgahından çıxdı. 5 gün koma vəziyyətində yatdım. Həkimlər hətta valideynlərimə dedilər ki, öləcək, gedin hazırlığınızı görün, 3-4 gün öləcək. Şükürlər olsun Allahın böyüklüyünə. 5 gün sonra mən anamın səsinə komadan ayıldım. Lakin anamı görə bilmədim. Bu yaralanma nəticəsində mən görmə qabiliyyətimi tamam itirdim və evimizə birinci qrup Qarabağ müharibəsi 50 kimi döndüm. Çox çətin idi həmən vaxtda bu vəziyyətə alışmaq. Lakin dostlarım, valideynlərim, yəni ki, ailəm yanımda oldu, qohumlarım mənə dəstəklədilər. Əsgərdən qabaq məşğul olurdum idmanla. Respublika daxili uğurlarım da var idi. Şəhər çempionu olmuşdum dəfələrlə, Respublika mükafatçısı. Son yarışım oldu, əsgərə gedməmişdən bir ay qabaq Azərbaycan Kubokunun qalibi olmuşdum. Yaralandan sonra 3 il adaptasiya keçdim. Judo idman növü var idi. Mən ilk judoçu oldum Paralimpiya komitəsində Azərbaycanı təmsil edən. Çətin idi ilk günlər alışma bu vəziyyətdə, yəni tatamidə biraz çətinliklər var idi. Mən dəfələrlə öz çıxışlarımda demişəm ki, mənim vətənə xidmətim, vətənə qulluğum hərbidə yarımçıq qalsa da, bugün mənim vətənə qulluğum idman arenasında tatamidə davam edir. Azərbaycan bayrağı qalxanda himni səsləncə mənim qələbəmin şərəfinə mən fəxr edirəm öz işimlə. Allah bütün Azərbaycan idmançıları zədədən qorusun, ən böyük əngəl yəni ki, zədədir. Biraz arxanlaşmasına, hər medaldan sonra biraz həvəslənsinlər. Çempion olmaq çətindirsə, o titulu qorumaq ondan qat-qat çətindir. Çalışmaq lazım, işləmək lazımdır. Sonuncu dəfə İsraildə olanda orada həkimlər mənə baxdılar. Profesor mənə dedi ki, İlham, inşallah yaxın gələcəkdə sənin də dərdi və dərman tapacaqlar. O da olmasa ən böyük həkim Allahdır. İlk görmək istədiyim şəxs əlbəttə ki, övladlarımdır, görməmişəm onları. Yəni, ilk yarışım oldu Kanadan, Köbek şəhərində keçirilən dünya oyunları idi 2003-cü il avqust ayında. Bu yarış oynan mötəbər idi ki, Afina Paralimpiya oyunlarına lisensiya verən yeganə yarış idi. O yarışda mən birinci medal qazandım. Yəni, sonra, bir il sonra 2004-cü ildə sentyabrın 20-si mən qədim yıllarda torpağında Yunanistanda yəni ilk Azərbaycanlı judoçu oldum. Azərbaycanı təmsil edən judo idman növündən Paralimpiya oyunlarında. Hamı həyəcanlıydı, amma şükürlər olsun Allahın böyüklüyünə bu bir il ərzində hazırlığım öz bəhrəsini verdi. 2 dəqiqə 59 saniyə ərzində mən Afina Paralimpiya oyunlarının qızıl medalını qazanıram və mənim qələbəmin şərəfinə 2004-cü il sentyabrın ayının 20-sində Azərbaycan bayrağı Azərbaycan himni sədalar altında zirvəyə qalxır. İndiki hədəfimiz İslam Həmrəli oyunları orada Azərbaycanı layiqincə təmsil eləmək və sonraki hədəfimiz əlbəttə ki, Tokyo 2020-ci ildə növbəti Paralimpiya oyunları idi. Yəni, tələbələrlə görüşdü, onlara İslam Həmrəli oyunları haqqında yəni, dolğun məlumat verdi, onların da o suallarını cavablandırdı. İnşallah növbəti səfərlərimiz olacaq, qocalar edinə, uşaqlar edinə və regionlara, rayonlarla səfərimiz olacaq. Xalqımıza mən müraciət eləmək istəyərdim. May ayının 12-22-si Bakıda keçirilən İslam Həmrəli oyunlarda biz idmançıları tək qoymasına gəlsinlər, dəstəkləsinlər bizi. Əlimizdən gələn eləyəcək öz qələbələrimizdən onları sevindirək.